1990-cı il qanlı yanvar hadisəsi Masazır kənd 2 nömrəli tam orta məktəbin pedagoji kollektivi tərəfindən də anılıb. Bildirilib ki, öz azadlığını əldə edənəcən xalqımız çox ağır, əzablı mübarizə yolu keçib, böyük faciələrlə üzləşib və hədsiz qurbanlar verib. 20 yanvar faciəsi də o dövrdə kütləvi qırğın günü kimi tarixə yazılıb. O qanlı gündən 33 il ötsə də bugün ölkəmizin hər yerində əbədi yaşar ömür qazanan 20 yanvar şəhidlərinə həsr olunan silsilə tədbirlər keçirilir. Sözü gedən təhsil müəssisəsinin rəhbəri Mehbari Əhmədova çıxış edərək bildirib ki, Masazır kənd 2 nömrəli tam orta məktəbdə 20 yanvar Azərbaycan tarixinin qanlı və şanlı səhifəsidir adlı xüsusi dərs keçirilib. Dərsin keçirilməsində əsas məqsəd şagirdlərdə vətənə məhəbbət hissinin daha da möhkəmləndirilməsi, onların layiqli vətəndaş kimi yetişdirilməsinə xidmət edib, azadlıq mübarizəsinin tarixi səhifələrindən olan 1990-cı il 20 yanvar hadisələrini gələcək nəsillərə ötürməkdən ibarətdir. Tədbirdə şagirdlərin 20 yanvar faciəsinə həsr olunan kompozisiyaları nümayiş olunub. Rəhmiyyə Hüseynova, Nizami Rəsulov, Ramiq Abbasov, Dünya TV.